Azərbaycanda uzun illərdir fəaliyyət göstərən ARAS kursları ilə bağlı dünən axşam verilən qərarın icrasına başlanıb, xəbər çıxandan sonra bu şəbəkəyə daxil olan təhsil müəssisələrində çalışan müəllim kollektivi kimi təhsil alan şagirdlərin də özləri və valideynləri narahatlıq içərisindədirlər, amma dövlət narahatlığa əsas görmür və yerləşdirmə aparmaq üçün işçi qrup yaradılıb. Ölkədə fəaliyyət göstərən və kifayət qədər geniş şəbəkəsi olan ARAS kurslarının və ona dək liseyin fəaliyyətinin dayandırılması əməlli başlı rezonans yaradıb. Dövlət Neft Şirkətinin saytında verdiyi açıqlamada bildirilir ki, Azərbaycan Beynəlxalq Təhsil Kompleksinin təsisçilərinin ümumi yığıncağının qərarı ilə əlavə xərclərin qarşısının alınması və bu layihənin maliyyə və idarə etmə baxımından mürəkkəbliyini nəzərə alaraq, birliyin nəzdində fəaliyyət göstərən bu təhsil müəssisələrinin fəaliyyəti ləğv edilir. Kursların fəaliyyəti ali təhsil müəssisələrinə qəbul imtahanları başa çatana dək davam etdiriləcək. Liseydə təhsil alan və əmək münasibətlərində olan şəxslərin hüquqları və qanuni mənafeləri isə qanunvericiliyə uyğun şəkildə təmin olunacaq. Təhsilçilərin qərarına əsasən ARAS kursları ilə yanaşı Ağdaş, Bakı, Quba, Lənkəran, Mingəçevir, Sumqayıt, Şəki, Şirvan liseyləri, həmçinin Dədə Qorqud və Qafqaz gimnaziyalarının bağlanması nəzərdə tutulur. Bu isə o deməkdir ki, ARAS kurslarında təhsil alan yüzlərlə abituriyentlə yanaşı, bu liseylərdə oxuyan şagirdlərin də gələcək təhsil taliyi hələ ki sual altındadır. Bu kursların bağlanması indi burada təhsil alan abituriyentləri, onların valideynlərini və müəllimlərini daha çox düşündürür. Abituriyentlər fikirləşirlər ki, yarımçıq qalan təhsillərini bundan sonra necə davam etdirəcəklər? Müəllimlər isə yəqin ki, yeni iş yerlərini axtarmaq məcburiyyətində qalacaqlar. Zəhrə artıq bir ildir ki, ARAS kursunda təhsil alır. Kursların bağlanma qərarından təşvişə düşən abituriyent təhsilini növbəti ildə də bu kursda davam etdirməyi düşünürmüş. Hətta bunun üçün qabaqcadan ödəniş də edib. Biz qeydiyyatdan keçmişik. Hələ şey deyirdilər, amma deyirlər, yox, bağlanmır müdiriyyət. Yəni, biz qeydiyyat keçir, pul ödəyirik. Yarısını ödəmişik. Nə qədərdir pulun? İlə 2174 manat. Artıq Təhsil Nazirliyinə də ardı arası kəsilmədən müraciətlər daxil olur. Nazirlik isə bildirir ki, qəbul olunmuş qərara hörmətlə yanaşır və onu şərh etmir. Eyni zamanda təhsil alan şagirdlərin və çalışan pedagoji heyətin ölkəmizin təhsil şəbəkəsində yerləşdirilməsi üçün Təhsil Nazirliyi tərəfindən işçi qrup yaradılıb və prosesin normal gedişini təmin etmək üçün hazırlıq işlərinə başlanıb. Mətbuat katibi Cəsarət Valihov deyir ki, təhsil alanların və onların valideynlərinin diqqətinə çatdırılır ki, onların sərbəst seçimi əsasında müvafiq təhsil müəssisələrində təhsillərini davam etdirməsi, eləcə də bu məktəblərdə çalışan pedagoji heyətin yeni dərs ilindən başlayaraq müvafiq qaydalarda yerləşdirilməsi üçün lazımi şərait yaradılacaq. Dövlət məktəblərinin kifayət qədər şagird qəbul etməyə imkan və şəraiti də var. Bununla bağlı heç bir narahatçılığa əsas yoxdur. Azərbaycan Beynəlxalq Təhsil Mərkəzinin tərkibində liseylər və hazırlıq kursları ilə yanaşı Qafqaz Universiteti də var. Lakin universitet rəhbərliyi rəsmi açıqlamasında bildirib ki, bu qərar Qafqaz Universitetinə aid deyil.